Ötən gecə saat 23 radələrində Gəncənin Heydər Əliyev prospekti ilə Ruzigar Qasımov küçəsinin kəsişməsində baş verən qəzada 2 nəfər yaralanıb. Şəhər sakini Elçin Heydərov idarə etdiyi Mercedes markalı avtomobillə sözü gedən prospekt ilə üzü dəmir yol vağzalı istiqamətində hərəkətdə olarkən qarşısına çıxan İlkin Kərimovun idarə etdiyi Vaz 2106 ilə toqquşub. Zərbənin təsirindən avtomobillər yararsız vəziyyətə düşüb. Qəza nəticəsində hər iki avtomobildə olan sərnişinlər xəsarət alıb. Yaralılar dərhal Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıblar. İlkin ehtimallara görə qəzaya səbəb havanın dumanlı olması göstərilir. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Nazir Quliyev, Səs TV, Gəncə.